aşıkım. Olarım günde yüz yol kurbanım. Olarım günde yüz yol kurbanım. Bile bir gün saraya aşıkım. Bile bir gün saraya aşıkım. Təşəkkür edirik Amara xanım, sabah-sabah gözəl nəğməyə görə minnətdarıq. Gözəl olan, ülvi olan, insana gözəllik gətirən hər nə varsa insan həmişə ona aşıqdır doğrudan da. Əziz tamaşaçılar, əziz dinləyicilərimiz, xoş gördüyünüz, hər biriniz vaxtınız xeyirli, gününüz aydın olsun deyirik bütün heyətimiz adından. Və doğrudan da bu mahnıya qulaq asasa qəribə bir düşüncə keçdi könlümüzdən. Doğrudan da sürmək üçün yaranan heç bir vədə uça bilmir, uçmaq üçün yaranan da heç bir vədə sürünə bilməz. Allah insanı bütün ümumiyyətlə canlıları fərqli yaradıb və fərqli müxtəlif enerjidə bəxş edib. İnsan var, o azaddır, yəni ona azadlıq verirsən, amma uça bilmir, qalxa bilmir, yəni o azadlığın içərisində həmişə çaşbaşdır, fikri dağınıqdır. Amma insan var, bağlı qəfəslədir, amma həmişə onu yarıb keçmək, o səddi keçmək niyyətindədir. Ümumiyyətlə, xoşbət o insandır ki, həmişə ruhən azad olsun, azad düşüncədə olsun, azad mühitdə olsun və biz də isə bu andan etibarən həyatımız adından həmişə ürəyinizin, könül duyğularınızın həmişə azadlıqda bərq vurmasını arzuluyuruq. Elə bu niyyətlə də bir daha proqramımızı açıq elan edirik və çox məmnunluq hissəyirə bugün bizə təşrif buyuran qonaqları təqdim etmək istəyirəm. Musiqi qonaqları artıq bəlli oldu, Opera Balet Teatrının solisti, çox sevdiyimiz xanəndə Kəmalə xanım Nəsibova və onu müşahidə edən digər musiqiçiləri bir qədər sonra gəlin, icazə verin, təqdim edeyim. Amma hal-hazırda həm söhbətimiz, onun haqqında doğrudan çox müxtəlif, maraqlı fikirlər söyləmək olar. Onun təbirincə desək, bu dünyanın günləri ağ olmasaydı, bəlkə də saçları bugünə dək qara qalardı. Hər halda həyatın, dünyanın, yaşamağın şəhdi şirəsi onun poeziyasında həmişə çox gözəl, bariz şəkildə görünür. Şair publisist Vahid Əzizdən danışırıq bugün. Vahid Əzizdən, xoş gəlmişsiniz. Sağ olun, minnətdar olun. Təşəkkür edirəm. Daha geniş təfərrüata varacağıq birazdan. Amma icazə verin, mən az əvvəl dedim, təqdim edeyim Ələsgər Məmmədova tarda müşahidə edəcək bugün. Xoş gəlib, səfa gətirib. Xəyyəm Məmmədov, sizə xoş gördük. Rafael Əsgərov, Ramin Abdullayev, Oruc Orucov. Gözəl nəğmələrinizi dinləyəcəyik, inanırıq buna. Vahid müəllim, sizdən başlayaq. Deyir, göz könüldə, könül gözdə olanda ömür elə bu deməkdir. Ömrün günün bıçağında Vahid Əziz istəklər, tələblər, hansı axarda və baxardadır belə? Vahid Əziz çox yaxşıdır, niyə? Çox şükür. Çünki Vahid Əziz bu anlarda minlərlə insan, milyonlarla insan seyr edir.
dünyanın müxtəlif bölgələrində. Göydə bəlkə ulduzlar görür, mələklər görür. Və çox adam bəxtəvərlik deyir. Çox adam sevinir ki, mən bunu tanıyıram. Çox adam təəssüf edir ki, ilk dəfədir gördüm və tanıdım. Və bütün bunlar hamısı Vahidəz üçün böyük bir şərəfdir, böyük bir şöhrətdir ki, Xəzər televiziyası və Azərbaycan telemekanının ən gözəl, ən ləyaqətli və ən sərbəst və çox təmiz aparıcılarından olan Səhərə xanımı biliyorum. Təşəkkür edirəm. Və bu deməkdir ki, mən həyatdayım, yaşayıram. İnsan üçün ən böyük xoşbəxtliyidir ki, o sayılır. Bax, necə bayaq dediyiniz ki, insan var azadlıq verirsən, çaşır qalır. İnsan var zindana salırsan, amma o zindanda istəyirəm, azaddır. Və əgər insan doğrudan da sayılırsa, bu deməkdir ki, o insandır. Və buna görə sizinlə birlikdə olmağıma çox şadam. Təşəkkür edirik ki, dəvətimizi qəbul etmişsiniz. İlk öncə bəri başda onu deyim ki, həm heyətimiz adına, həm şəxsən öz adına deyirəm ki, doğrudan da çox əzizsiniz bizim üçün. Sağ olun. Sizinlə mən bir 7 il bundan öncə görüşmüşdük. 7 il bundan öncə görüşdük. Canlı-canlı efir aparmışdınız sizinlə. Doğrudan da o ünsiyyət üçün bir balaca darıxmışıq da, onu da mütləq deməliyəm. Amma icazə verin, Kəmalə xanımı salamlayaq, görək könül duyğuların hansı rənginə, işığına aşiqdir. Necə ki, mahnıda söylədi, buyurun Kəmalə xanım. Səhər xanım, əvvəla sizə təşəkkür edirik. Çox böyük biz şairimizlə, Vahid Əzizlə, mən başqa verilişlərdə də bir yerdə olmuşam. Çox sevindim. Nə deyə bilərəm, çox sağ olun, minnətdarıq. Bizi dəvət elədiyiniz üçün səhər səhər. Qəşəng ifalarınızı dinləyəcəyik. Hər birini yenə edirəm, xoş gördük. Ən böyük, ümumiyyətlə, Vahid Əzizlə, çox boğuluca suallarım var bugün. Hər birinə cavab almaq istəyirəm, əlbəttə ki, vaxt imkanında. Ən böyük sevginiz yaradçılıqda da elə bilirəm. Mən ən böyük sevgim həyatın özünə deyil. Çünki həyatda varsansa deməli, səni tanrı sevir ki, indiyə kimi yer üzündə saxlayıb və hələ sənə torpağın ehtiyacı yoxdur. Və torpaq amma eyni zamanda sənə enerji verir, səni ayaq üstə saxlayıb yer edə bilir. Və şübhəsiz ki, mənim ən böyük sevgim poeziyamdır. Ümumiyyətlə, yaradıcı insanlar oxuya son dərəcə maraqlıdırlar, bağlıdırlar. Ümumiyyətlə, çox oxumaq, Vahid müəllim, bilmirəm, yeri gələr bu sual vermək gəlməz, amma insanı canlı ünsiyyətdən kənara qoymur ki, kənara çəkmir ki, yəni yadırqatmır ki. Yox, oxumağa indi bir qəribə baxırlar. Oxumaq da insanların canlı ünsiyyətdir, da. Oxumağın özü də canlı ünsiyyətdir. Çünki o əsəri yazan adam da canlı bir insandır. O yazdığı əsərdə yüzlərlə personajların obrazını yaşayıb. Amma hadisələrlə ünsiyyət bir balaca canlıdan fərqli olaraq platonikdir. Bilirsən ki, uydurmadır. Amma onların içində elə bir emosional məsələlər olur ki, o mütləq oxunmalıdır və sən onu mütləq görməlisən. Və insan oxuyanda, ya tamaşaya baxanda, filmə baxanda niyə bəzən təşkini tapır? Çünki baxır, görür ki, onun tarihini oxuyan insanları da görür orada. Ona görə yazıcı olmaqdan qabaq oxucu olmaq lazımdır. Bir dəfə bir lətfə var, deyirlər, bir əsər gətirir. Redaksiyaya, Rusiyada soruşurlar, Lermontov'u tanıyırsan, Pushkin'i tanıyırsan, Gogol'u, nə biləyim, kimi. Teorəşi məndə nə istəyirsə, mən yazıcıyam, oxucu deyiləm. Oxucu olmaq da yazıcı olmaq mümkün deyil. Yaxşı yazıcı olmaq üçün, yaxşı oxucu olmaq. Orası elədir. Mənlə gəlir ki, ümumiyyətlə, bu musiqidə də belədir. Kəmalə xanım, əlavə fikriniz varsa, siz çox xarşı elmi qoşula bilərsiniz. Əziz qonaqlarımızdan biri sizləm də eyni zamanda. İnsanın mətlə zahirində, xaricində nə baş verirsə, onların hər birisi insanın içinə yığılır. Və mənfi və müsbət emosiyalarda mənlə gəlir ki, bulut kimi, şimşək kimi axır əvvəl çölə çıxır bu və ya digər formada. Yaradcılıq da mənlə gəlir ki, belədir. Poeziya da belə alınır. Mən dünən axşam bugün sizlə görüşə gələndən qabaq 7 il bundan qabaq çəkdiyimiz o verilişə yazısına baxdım. Onda biraz cavanadım. Fikirlər çox dəyişib, Vahid müəllim. Siz dəyişməmisiniz, mən belə dəyişmişəm. Siz həmişə kimi gözəlsiniz. Baxdım orada mən və qəribədir, orada mən bu fikri dedim ki, insan bədəni, yaradıcı insanın bədəni akkumulator kimi bir şeydir. Həyatda baş olan proseslər onları generator kimi yüklüyür. Və hər hansı bir həyatın, hər hansı bir məqamında, xarici bir təsirdən o emosiyaları başlayır çölə çıxmağa. Bu və ya digər şəkildə ya sevgi, ya nifrət, ya nə bilim, təbiət şeylərinə çevrilir. O çox anlaşılmaz bir şeydir. Amma insan hər hansı bir nəyəsə görürsə, götürürsə, o bütün onun bədəninə çəkir.
Ona görə də Məhəmməd Peyğəmbər də deyir ki, uşaqlar valideynlərindən daha çox yaşadıkları dövrəni, yaşadıkları mühit oxşayır. Ona görə insan o yaşadığı mühit oxşadığına görə, çünki onu mühit formalaşdırır, mühit onu yetişdirir. Və nə varsa oradan götürür və insanın tərbiyəsi mühitdən asılıdır. Düşdüyü mühit insanı tərbiyə edir. Amma çox qəribə bir şey də var ki, elə şəxsiyyətlər var ki, onların içinə o Allah tərəfindən verilmiş o enerji ki var, onların o yazısı ki var, hər hansı bir mühitdə olsa, o mühidin ziddinə gedə bilir. Mühidin təsirlərini duyur, amma öz bildiyi kimi yaşayır. Məsələn, Can Valjan obrazını götürün. Can Valjan, o əsərdə Can Valjan yeganə müsbət obrazdır. Ətrafı hamısı çirkab içindədir. Amma şəxsiyyətini qorub saxlayır. İnsan bir dəfə həyatda uğurluq edir. Çətin olsa da vacib dancablar, hə? Amma canvarcanlar olmasa bu həyatda, bu həyatda canvarcanlar olmasa bu həyatda yaşamaq mümkün olmayacaq. Çünki mənə elə gəlir ki, Səhra xanım, insanda inqilabi ruh yaşamalıdır. Ümumiyyətlə, siz də yaxşı bilirsiniz ki, Vahid müəllimin çox şeirləri dillər əzbəridir və eyni zamanda o poeziya nümunələri ki, hansı ki bugün vaxtı ilə çox nəğmələrə köçüb, var, yeriyirlər. Və səsləndib. Onlardan, çoxlardan misal gətirə bilərəm, amma qoy birinə misal gətirəm. Ulu Tanrı, Bulara xanım Kərimova çox dəyərli müəllimizi onu oxuyub. Ulu Tanrı, bunu səndən gözləməzdim taliyyəmə. Nə qəribə fərman verdin. Əhd eylədim, niyyət tutdum. Çarə gəldim. Köhnə dərdi. Təzə dərdi, köhnə dərdə dərman verdim. Bu, bilmirəm, Tanrıya bir ehtirazdır. Nədir bu? Şairləri yer kürəsində saxlayan Tanrı, onları ona görə saxlayıb ki, onlar öz yaradıcılığında Tanrıya informasiya verirlər ki, burada nələr baş verir. Ona görə də əziz vacib. O keçən verilişdən siz bir dəfə o sözdə demişdiniz, mənə bir şeyimə misal gətirdiniz. Mən demişdim ki, mən çoxdan duymuşam güdü dünyanı, mən eşqin dadını erkən bilmişəm, başımın üstündə geniş səmanı ömrümü açılan yelkən bilmişəm, torpaqda göyərdim, torpaqda bitdim, səs saldım təklikdə sıxılan göyə. Mən Allah olmaqdan imtina etdim, insana uzaqdan baxmayayım deyə. Təbii ki, mən Allah ola bilməzdim. Amma mən insana yaxın olmaq istədim. Və mənim bir şeirim var. Solur ləçək ləçək istədiklərim. Yenə havaların halı qarışdı. Yenə də sevənlər pərişan gəzir. Ömrün yarısı yaz, yarısı qışdı. Ürəyim halını soruşan gəzir. Açılıb hər şeyi könül deyənmir, solur ləçək ləçək istədiklərim, dərdindən öldüyüm məni bəyənmir, dərdindən ölənlər xoşuma gəlmir. Payız fəsli kimi soyuq ağrılar, zədəli ürəkdən gedib qayıdır, daha unutmağa nə imkanım var, nə atıb getməyə cürətim çatır, göy yaşı həsrətin səssiz çayları, axdığı yerlərdə izləri qaldı, nə təbib bacardı, nə də ki Tanrı, o dəli sevgiydi, ağıllanmadı. Ömrümdən çəkilmir odlar, alovlar, nə mərhəm yandırır, halal yanıram. Başımın o qədər dərdi səri var, gözümü açanda havalanıram. Yenə havaların halı qarışdı.